بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين والعاقبة للمتقين ولا عدوان إلا على الظالمين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد محترم مسلمانlar ilk önce sizi selamlıyorum assalamu aleykum ve rahmetullahi ve berekatuh ama sonra bugünkü dersimiz Samir Firdevsioğlu'na reddiye silsilesinden olacaktır. Ve belli olduğu kimi bu arada ben iki ders keçmiştim. Ve birinci derste vail bu demeli, ellerin sineye koyulması barədə rivayet olunan hadislerden Vail bin Hücür'ün hadisinin sahih olması barədə olan meseleyi aydınlığa getirdim. İkinci dərsdə bu barədə rivayet olunan İmam Əhmədin Əl-Müsnəd kitabında və həmsinin Məsail kitablarından olan İmam Əhməddən rivayet edilmiş olan rəyləri qeyd etmişdim və bunu bəyan etmişdim. Və bugünkü dərsimizdə isə mən çalışacağım ki, deməli, bu şəxslərin öz saytlarında ümumiyyətlə sosial şəbəkələrdə zaman zaman paylaşdıqları və bu məsələ barədə, yəni əllərin namazda haraya qoyulması barədə olan məsələyə aid olan Şeyxülislam İbn Teymiyyə rahimehullah həmsinin İmam İbn Qeyyim el-Cəuziyyə rahimehullah həmsinin ikinci Şeyxülislam və ya zamanəsinin Şeyxülislamı Muhammed bin Abdülvahabın bu barədə, yəni bu məsələ barədə olan sözlərini ki, zaman zaman çeşidli yəni sosial şəbəkələrdə paylaşırlar və ispat etmək istəyirlər ki, yəni bununla ki, bəs bu üç alim, bu üç böyük alim, yəni Əhlüsünnə vəl Cəmaanın bu üç böyük alimi bəs namazlarında, daha doğrusu kitablarında namazda əllərin göbəyin altına qoyulmasını tərcih ediblər. Belə bir iddiada bulunurlar ki, bəs bu üç alim, yəni Şeyxülislam İbn Teymiyyə, İbn İlqeyyim Əl-Cəuziyyə və Muhammed bin Abdülvahab, rahiməhumullah, bəs namazda orayı tərcih ediblər ki, əlləri qoymaqda ki, göbəyin altına qoyulması. Mən çalışacağım ki, bu dərsdə bu məsələyə aydınlıq gətirəm. Və bu üç alimdən müraciət edəcəyimiz birincisi Şeyxülislam Muhammed bin Abdülvahab, Şeyxülislam İbn Teymiyyənin deməli bu barədə məsələyə, bu barədə dediklərinə çalışacağım aydınlıq gətirəm. Beləliklə, Hicrətin 728-ci ilində vəfat edən Şeyxülislam İbn Teymiyyə Təqiyyuddin, Əbül-Abbas, Əhməd İbn Əbdülhəlim, İbn Əbdüssalam, İbn Teymiyyə, Əl-Hərrani, Əl-Həmbəli, Əd-Diməşki Şərhu Umda adlı kitabında bu məsələ barədə şərh vermişdir. Və İbn Teymiyyənin, rahiməhullah, sözlərinə müraciət etməzdən öncə onu qeyd etmək istəyirəm ki, ümumiyyətlə, hər kəsən bilsin ki, bu Ümdə kitabı ki var, Ümdətül Fiq, bu İbn Qudamənin kitabıdır. Yəni, kitabın əslinin müəllifi, hansı ki Şeyxülislam İbn Teymiyyə onu şərh edib, müəllifi kimdir? Hicrətin 620-ci ilində vəfat edən Həmbəli alimlərindən olan və məşhur olan İbn Qudamə Əl-Məqdisi adı ilə məşhur olan və məşhur olan, yəni Əl-Muğni kitabının sahibi ki, həmin kitabın da sahibidir, yəni Ümdətül Fiq kitabının sahibidir və Şeyxülislam İbn Teymiyyə İbn Qudamənin həmin Ümdətül Fiq kitabını neyniyib? Şərh edib. Həmin kitabı neyniyib? Şərh edib. Buna görə də, yəni Şeyxülislam İbn Teymiyyə İbn Qudamənin sözlərini şərh edir və həmin sözlərə açıqlama gətirir. Beləliklə, Şeyxülislam İbn Teymiyyə Şərhu Umda
adlı kitabının 1-ci cildi 236-cı səhifəsində deməli İbni Qudamənin rahimehullah və yəcəlehumə təhtə surrətihi sözlərini və əllərinin ikisini də göbəyinin altına qoyulması, yəni qoydu məsələsini, ya deməli şərh edərək Şeyhülislam İbn Teymiyyə demişdir. Yəni İzə inqadə təkbiru fə innəhu yursilu yedeyhi və yedəhu yedəhul yumnə fəvqəl yusra aləl kuvvi bi'ən yaqbidəl kuvvə bil yumnə əv yəbusutəl yumnə aleyhi və yüvəccih əsəbiyəhumə ilə nahiyyəti zirayi və lə yusnə burada diyanaq ilə nahiyyəti zirayi. Şeyhülislam İbn Teymiyyə sözünə davam edərək, deməli daha doğrusu İbn Qudamənin sözlərini şərh edərək demişdir ki, yəni namaz qılan bir şəxs təkbiri yerinə yetirdiyi zaman əllərini aşağı salar və sonra onu deməli sağ əli sol əlin üzərinə qoyub tutmaqla onu deməli sağ ovucun içini sol qolun qolu ilə tutaraq deməli sonra dalı gəlir ki indi hara qoymaq barədə. Və bundan sonra Şeyxülislam İbn Teymiyyə sözünə davam edərək deyir. Və lə yüstəhəbbu zəlikə fil qiyamil itidəli anir ruku. Lənnə sünnətə ləm tərid bihi. Və lənnə zamanəhu yəsir yuhtəccu iləyhi ya yuhtəccu fihi ilə təhəyyü lissucud. Bundan sonra Şeyxülislam İbn Teymiyyə sözünə davam edərək deyir ki, bəs yəni bu hökm, yəni əlləri sağ əllə sol əli tutulması rükudan qalxdığı zaman itidal qiyamına aid deyildir. Daha doğrusu o zaman müstəhəb deyildir. O zaman nədir? Müstəhəb deyildir. Niyə görə? Çünki bu barədə sünnədə hər hansı bir şey, yəni dəlil, nas gəlməmişdir. Və həmçinin çünki o itidal az zaman, yəni duruşun, həmin o durmanın, düzəlmənin, belin düzəlməsinin vaxtı azdır. Və həmin vaxtda da namaz qılan kəs nə edir? Səcdəyə getməyə hazırlıq görür bir növ. Hazırlıq görür ki, nəyə getsin? Səcdəyə getsin. Və bu səbəbdən də bu halda, yəni rükudan qalxdıqdan sonra əl sağ əlin sol əlin üzərinə tutulması, qoyulması daha doğrusu müstəhəb deyildir. Niyə görə? Çünki bu barədə sünnədə dəlil gəlməmişdir və həmçinin bu barədə, yəni bu əməl qısa bir zamanı, zaman çərçivəsini əhatə etdiyi üçün həmçinin namaz qılan şəxs səcdəyə getməyə hazırlaşdığı üçün bunun edilməsi müstəhəb deyildir. Və bundan sonra Şeyxülislam İbn Teymiyyə bəli sözlərini davam edir və əsas mövzuya gəlir. Və bundan sonra deyir. Və yəcələhumə təhtə surrətihi əv təhtə sadri min qeyri kərahətin livahidin minhumə. Bundan sonra Şeyxülislam İbn Teymiyyə sözünə davam edərək deyir ki və əllərini göbəyinin altına və ya sinəsinin altına qoyar və bunlardan ikisindən birinin məkruh olmadan edər. Yəni bunların ikisinin də edilməsi Şeyxülislam İbn Teymiyyəyə görə nədir? Caizdir. Şeyxülislam İbn Teymiyyəyə görə caizdir və məkruh deyildir. Baxmayaraq ki imamdan, yəni İmam Əhməddən deməli əlin sinəyə qoyulması barədə, əlin sinəyə qoyulmasının məkruh olması barədə rəy gəlir. Lakin burada sinədən gedmir söhbət. Söhbət nədən gedir? Tahta sadri, sinəsinin altına. Sinədən də murad
bu yani insanın belə deyək də sinəsi, yəni məmələri qəsd olunur və onun altına qoyulması bu barədə çeşidli ibarələr gəlmişdir. Misal üçün dediyimiz kimi bəzi rəvayətlərdə inda sadri gəlir, bəzi rəvayətlərdə təxta sadri gəlir, bəzi rəvayətlərdə fəvqa surra gəlir və s. çeşidli ibarələrlə bəyan olunmuşdur ki, yəni ləfzləri müxtəlif olsa da mənaları nədir? Eynidir. Mənaları eynidir. Və buna görə də Şeyxülislam İbn Teymiyyə burada nə deyir? Deyir ki, yəcəələhumə təxta surratihi əv təxta sadri min qeyri kərahətin li vahidin minhumə. Bu ikisindən birinin məkruh olmadan əllərinin hər ikisini ya birinci variant deməli göbəyinin altına qoyar, ya ikinci variant sinəsinin altına qoyar ki, İbn Teymiyyə görə ikisinin də edilməsi caizdir. Vəl əvvəl əfdəl fi ihdə rəvayəti ənhu. Və birincisi İmam Əhməddən rəvayət olunan çeşidli rəvayətlərdən birinə görə daha əfsəldir. Yəni İmam Əhməddən bu barədə çeşidli rəvayətlər var. Yadınızdadırsa, keçən dərsdə mən bəyan etmişdim ki, İmam Əl-Mərdavi Əl-İnsaf kitabında İmam Əhməddən bu barədə 5 dənə rəyin, yəni əlləri namazda hara qoyulması barədə 5 dənə rəvayət gəlmişdir. Və Şeyxülislam İbn Teymiyyə də burada o rəvayətlərə işarə edir ki, ondan gələn, yəni İmam Əhməddən gələn çeşidli rəvayətlərdən birinə görə birincisinin edilməsi nədir? Əfsəldir. Yəni nəyin edilməsi? Göbəyin altına qoyulması daha nədir? Əfsəldir. Lakin bu kimə aiddir? Yəni bunu tərcih edən İbn Teymiyyə deyil. Bu sadəcə İmam Əhməddən belə bir rəyin gəldiyini qeyd edir. Və sonra sözünə davam edir. Əxdəraha Əl-Xiraqi Vəl-Qadi və qeyruhumə. Bu yəni bunun əfsəl olmasını, yəni əllərin göbəyin altına qoyulmasının əfsəl olması rəyini hansı ki İmam Əhməddən rəvayət olunub, Hənbəli məzhəbə alimlərindən Əl-Xiraqi Vəl-Qadi və başqaları seçmişlər. Yəni seçilmiş rəy olaraq qeyd etmişlər. Ravahu Əhməd və Əbu Davud və bu və Daraqutni Ən Əbu Cüheyfə. Hə, bu barədə olan rəvayət İmam Əhməd, İmam Əbu Davud, İmam Ed-Daraqutni Əbu Cüheyfədən rəvayət etmişlər ki, rəvayətdə deyilir ki, Ən Əbu Cüheyfətə qala Əli radiyallahu anhu İnnə minə sünnəti vəd'ul əkuffi ələl əkuffi təxtə surrə və yuskar zəlikə min hədisi İbn Məsud ənin nəbi sallallahu aleyhi ve selləm və qad ihtəccə bihi İmam Əhməd. Şeyxülislam İbn Teymiyyə sözünə davam edərək demişdir ki, bu barədə rəvayət hansı ki İmam Əhməd, İmam Əbu Davud, İmam Ed-Daraqutni rəvayət etmişlər, Əbu Cüheyfədən rəvayət edilmişdir, demişdir ki, Əli ibn Əbi Talib radiyallahu anhu demişdir ki, şübhəsiz ki, sünnətdəndir ki, deməli, ovucun içinə tutaraq göbəyin altına qoymaq, yəni sağ əli sol əlindən tutaraq göbəyin altına qoymaq və həmçinin bu barədə Abdullah ibn Məsuddan da rəvayət zikr edilmişdir, qeyd edilmişdir. Hansı ki peyğəmbər sallallahu əleyhi və səlləmdən rəvayət edilmişdir və İmam Əhməd də bunlar ilə ihticac etmişdir. Və bundan sonra Şeyxülislam İbn Teymiyyə sözünə davam edir. Və deyir ki: "Və Rəva ibn Bətta ən Əbi Hüreyrətə radiyallahu anhu minə sünnəti ən yədəxul yumna fi salati taxta surra." Və sahabi izə qala sünnə insərəfə ilə sünnəti nəbi sallallahu aleyhi ve selləm və li ənnə zəlikə əbədə əni təkfiril məkruh. Bundan sonra Şeyxülislam İbn Teymiyyə sözünə davam edərək demişdir ki və həmsinin İbn Bətta
hadis rivayet etmiştir Ebu Hureyre'den, Allah ondan razı olsun. Demiştir, deyilir ki rivayette, sünnettendir ki namazda sağ eli solanın üzerinde göbeğin altına koyulsun. Ve sahabe, bir sahabe deyəndə ki filan şey sünnettendir, yani o qayıdır Peygamber sallallahu aleyhi ve sellemin sünnetine. Yani bu neye dalalet edir? Dalalet edir ki bu Peygamber sallallahu aleyhi ve sellemin sünnetindendir. Çünkü bu barada, yani olan məkruh olan təkfir hökmü, yani təkfirdə indi qabağda mən bu məsələyə aydınlığı gətirəcəyəm, haq rəydən daha uzaqdır, belə deyək. Haq rəydən daha uzaqdır. Və təkfir ki deyiləndə ki deyilir, bu barədə ümumiyyətlə Peyğəmbər sallallahu aleyhi ve sellemdən hədis rivayet olunmayıb. Ki rivayətdə deyilir ki güya nəhə nəbi sallallahu aleyhi ve sellem əni təkfir fi salat. Lakin yani Peygamber sallallahu aleyhi ve sellem namazda təkfir etməkdən qadağan etdi. Yani bu barədə ümumiyyətlə məsələn rical edədəsə hədis alimləri, mühəddislər bu cür rivayətlər barədə deyirlər ki lə əslə ləhu. Yani belə bu hədisin əsli yoxdur. Yani əsli yoxdur deyərkən yani nə qəsd olunur? Yani ümumiyyətlə bu hədis deyil. Niyə görə hədis deyil? Çünki bu hədisin sənədi yoxdur. Yani bir hədis hansı ki Peygamber sallallahu aleyhi ve sellem'e nisbət edilir. Eğer onun senedi yoxdursa, eğer onun senedi yoxdursa, mühendisler o ravaya, o hadis barədə ne deyirlər? Deyirlər, la əslə ləhu. O hadisin əsli ne deyir? Yoxdur. Ümumiyyətlə hadis deyil o yani. Yani o ravayetin Peygamber'e nisbət edilmesi əsasızdır. Mümkün değil. Ya bu səbəbdən də ümumiyyətlə təkfir barədə olan, bu namazda təkfir barədə olan rivayet nə deyir? Uydurmadır. Və onun əsli yoxdur. Ümumiyyətlə bu hədis deyil. Və bundan sonra Şeyxülislam İbn Teymiyyə sözünə davam edir və demişdir ki Və fil uxra tahta sadri əftəl. Lakin İmam Əhməddən rivayet olunan çeşitli rivayetlerden başka bir rivayete göre sinenin altına koyulması daha efseldir. Ahdaraha taife min eshabina ve bizim eshabımızdan yani Hanbeli mezhebi alimlerinden bir tayfa burayı seçmiştir. Yani sinenin altına koyulmasının daha efsel olduğu rəyini seçmişler hansı ki İmam Əhməddən həmin rivayet de nedir gelmiştir ve bu barada rivayeti sonra rivayeti getirir Şeyxülislam İbn Teymiyyə lima rava Cərir ad-Dabbi qala ra'aytu Aliyan yumsiku şimalahu bi yeminihi al-rusqi fawqa surra ravahu Abu Davud ve Cərir ad-Dabbidən rivayet edilmiştir ki hansı deyilir ki elini gördüm ki sağ eliyle demeli sağ eliyle sol elinin bileğinden tutmuştu ve göbeğin yukarısına koymuştu ellerini yani göbeğin yukarısına koymuştu ki bu hadisi İmam Ebu Davud rivayet etmiştir ve bu hadis zayıf hadistir. Bu da bellidir. Bu hadis nedir? Zayıftır. Necə ki deməli Şeyh Albani də bu rivayetin zayıf olduğunu qeyd etmişdir. Və bundan sonra Şeyxülislam İbn Teymiyyə sözünə davam edir. Və rava Qabisa İbn Hulb an əbihi qala ra'ayta nabi sallallahu aleyhi ve sellem yada'a hazihi ala sadri və vada'a Yahya ibn Said al-yumna ala yusra fawqal mifsal. Ravahu Ahmed. Ve bundan sonra ikinci rivayeti getirir. Deməli Şeyxülislam İbn Teymiyyə deyir ki, həmsinin Qabisə İbn Hulbdən, o da atasından rivayet edilen hədisdə deyilir ki, Peygamber sallallahu aleyhi ve sellemi gördüm ki, bunu yani əllərini sinəsinin üzerine koydu. Ve həmsinin Yahya İbn Said'den gelir deyilir ki, yani sağ elini sol elinin üzerine, yani mifsalın üzerine koydu. Yani mifsal da hara deyilir? Yani bile ile obru sümü, yani dirseğe giden sümüyün arasına
Ona ora mifsal, ümumiyyətlə sümüklərin arasına mifsal ərəbcə deyilir ki, həmin yerə, yəni biləyindən iki sümüyün arasının birləşməsi yerinə mifsala, mifsalın üzərinə nə inədi? Qoydu ki, bu hədisi İmam Əhməd rəvayət etmişdir. Və bundan sonra Şeyxülislam İbn Teymiyyə sözünə davam edərək deyir ki, və rivayətü səlisə Hümə sivəun və bundan sonra Şeyxülislam İbn Teymiyyə deyir ki, və üçüncü rivayət bunların ikisi də bərabərdir. Yəni, birinci rəy hansı idi? Göbəyin altına qoymaq. İkinci rəy hansı idi? Sinənin altına qoymaq. Üçüncü rəy hansıdır? Üçüncü rəy bunlardan ikisi də bərabərdir. Yəni, heç biri əfsəl deyil. Çünki birinci rəyi deyənlər var və həmçinin o rəyin əfsəl olduğunu deyənlər var, Xuraqi və Qadi və başqaları. Həmçinin ikinci rəy sinənin altına qoyulmasını deyənlər var, həmçinin bunun da əfsəl olduğunu Şeyxülislam İbn Teymiyyə deyir ki, əsabımızdan bir tayfa burayı seçmişdir və üçüncü rəy vardır. Hansı ki, bunların heç biri əfsəl deyil. Yəni, nə göbəyin altına qoymaq, nə də sinənin altına qoymağın heç biri əfsəl olmadığını sayanlar. Sonra sözünü davam edərək demişdir ki, Vəxtəraha İbni Əbi Musa və qeyrihi litəarudul əsər fi zəlik. Və bundan sonra Şeyxülislam İbn Teymiyyə demişdir ki, bu rəyi, yəni göbəyin altına qoymaq və ya sinənin altına qoymağın heç birinin, yəni əfsəl olmadığını, ikisinin də bərabər olduğunu seçilmiş rəy olaraq İbn Əbi Musa və başqaları seçilmiş rəy olaraq qəbul etmişlər və bunun da belə olmasını əsərlər arasında, yəni rəvayətlər arasında ziddiyyətin olması səbəbindən, yəni bunu nə etmişlər? Etmişlər. Və bundan sonra Şeyxülislam İbn Teymiyyə sözünə davam edərək demişdir. Fə əmmə vədəhumə alə sadır fə yukrəh nas aleyhi. Amma iki əli sinənin üzərinə, bax sinədən də məqsəd nə qəst olunur? Yəni iki məmənin arasına belə deyək. Qoyulmasına gəlincə bu, İmam Əhməddən rəvayət olunan Nassa görə nədir ki, biyağı biz ona işarə elədik? Məkruhdur. Ki, İmam Əhməddən gələn Nassa görə bu nədir? Məkruhdur. Və bunu, və sonra sözünə davam edərək demişdir ki, Və zəkərə ən Əbu Əyyub, ən Əbi Məşər, qalə yukrahu təkfir fi salat. Və qalə təkfir yədə yəminəku ində sadri fi salat. Və həmsinin Əbu Əyyubdan və o da Əbu Məşərdən zikr olunmuşdur, qeyd olunmuşdur ki, demişdir ki, yəni İmam Əhməd demişdir ki, namazda təkfir etmək məkruhdur. Və həmsinin demişdir ki, təkfir namazda əlləri, sağ əli sinənin nəzdinə qoyulmasıdır. Bax, Şeyxülislamın İbn Teymiyyə rahimehullahın sözləri bundan ibarətdir. Birincisi, Şeyxülislamın bu sözlərini, hansı ki, dediyim kimi, İbn Qudamə yalnız birini qeyd edir. Yəni, yalnız birini qeyd edir. Niyə görə? Çünki bu məzhəbdə məzhəbin rəyidir. Yəni, Hənbəli məzhəbində məzhəbin rəyidir. Və nə deyir? Deyir ki, və əlləri göbəyin altına qoyulması. Və Şeyxülislam İbn Teymiyyə bu məsələ barədə yəni 3 dənə rəy gətirir. Birincisi, göbəyin altına qoyulması və rəvayətini gətirir və kimlər onu deyib məzhəbdən onu gətirir. Ondan sonra ikinci rəyi sinənin altına qoyulması və üçüncü bunlardan heç birinin yəni fəzilətli sayılmadan edilməsi rəyini gətirir. Və görüldüyü kimi, birincisi, gördüyümüz kimi Şeyxülislam İbn Teymiyyə həmsinin başqa Hənbəli alimləri və ümumiyyətlə Əhl-i Sünnə və Cəmaat alimləri təhtəs-sadr ilə aləs-sadr istilahlarının arasını ayırmışlar.
Yani tahta sadır deyəndə məhz hara qəsd olunur? İki məmənin altına qoyulması. Yəni əllər qoyularkən dirsək ilə, deməli belə deyək, çiyindən başlayan əlin hissəsi ilə dirsək və biləyə qədər olan hissəsi düz şəklində olmalıdır. Yəni belə deyək, q şəklində kiril hərfi ilə hərfləri ilə götürsək, q şəklində, q hərfi şəklində olmalıdır. Elə? Necə ki misal üçün q hərfində kiril əlifbasında bilirsiniz yəni. Bax o cür tutulmalıdır. Yəni əllər nə göbəyin altına tutula, çünki aşağı əyiləndə artıq düzlüyü itir. Və yaxud yuxarı da qaldıranda yenə də düzlüyü itir. Elə? Lakin düz tutanda məhz həmin tutuş, həmin tutma nə olur? Olur sinanın altı və ya göbəyin üstü, yuxarısı. Yəni taxta sadır və ya fəvqa surra. Taxta sadır və ya fəvqa surra. Və bu səbəbdən də səhih olan da budur. Səhih olan da nədir? Budur. Və biz də bunu edirik. Yəni biz əhl-i sünnə vəl cəma olaraq bunu edirik. Yəni alə sadri deyəndə o deməkdir ki, biz yəni sinənin üzərinə yəni əli yuxarı qoymalıyıq. O məmələr olan tərəfə qoymalıq. Əslən o qəsd olunmur yəni. Və ya biz bu cür etmirik. Kimsə çıxıb deyə bilməz ki, siz bu cür edirsiniz. Əsla və əsla. Və ona görə də baxın, alimlərin istilahlarında fərqlər var. Yəni, aləssadır deyəndə məhz məmələrin üzərinə qoyulması qəsd olunur ki, bunu İmam Əhməd məkruh görüb. Və biz bu cür etmirik. Biz nə cür edirik? Biz edirik taxta sadır və ya fəvqa surra. Yəni, fərqli-fərqli deyilsə də əsən, keçəl-keçəl əsən, məna eynidir. Yəni, taxta sadır və ya fəvqa surra eyni şeydir. Eyni mənadır, belə deyək. Və ya eyni yerdir. Və doğru olan da budur. İkincisi, təbii ki, məsələn, Şeyxülislam İbn Teymiyyə böyük alimdir. Müctəhidul mutləq Şeyxülislam. Hətta düşmənləri də ona müxalif olanlar da onun yəni məqamının, elminin yüksək olduğunu, uca olduğunu etiraf etmişlər. Ki bu mərufdur yəni, bəllidir. Məgər Şeyxülislam İbn Teymiyyə bilmirdi ki, misal üçün Əlidən rəvayət olunan o rəvayət ki, göbəyin altına qoyulması zəifdir. Təbii ki, bilirdi. Və ona görə də yalnız kiminsə çıxıb deməsi ki, İbn Teymiyyə orayı tərcih edib ki, göbəyin altına qoyması batildir yəni. İbn Teymiyyə 3 dənə rəy gətirir və ya ikisini gətirir. Üçüncünü qırağa qoysaq ki, ikisindən birini təftil etmədən, fəzilətli saymadan ikisini də gətirir. İkisini də gətirir və heç birini tərcih etmir. Çünki nədən? Üçüncü məsələ, məsələn bilirik ki, bəllidir ki, mərufdur ki, Şeyxülislam İbn Teymiyyənin İxtiyaratul Fikiyyə adlı çeşidli kitabları var. Yəni İbn Teymiyyə özü yazmayıb, lakin həm qədim zamanlarda, həmçinin müasir dönəmdə bu babda, yəni Şeyxülislamın fikih bablarda seçildiyi rəyləri müəyyən kitablara yığıblar. Bu barədə hətta 5-6 dənə kitab vardır, mövcuddur. Ən azı hələ ya. Ən azı 5-6 dənə kitab mövcuddur. Ki bunların ən qədim olanı hətta Şeyxülislam İbn Teymiyyənin öz tələbəsi İmam Əl-Bəali İmam Əl-Bəalinin deməli yazdığı İxtiyaratul Fikiyyə Şeyxülislam İbn Teymiyyə adlı belə bir kitabı vardır. Ki həmin kitabda deməli Şeyxülislam İbn Teymiyyənin tərcih etdiyi və ya seçdiyi ixtiyarat olaraq, yəni seçilmiş olan, yəni o fikir məsələlərdə ki, hansı ki bir neçə rəy vardır, istər məsəddə və ya istər daha geniş, yəni ümumən əhl-i sünnə fikrində İbn Teymiyyə hansı rəyləri seçibsə həmin kitablarda cəm olunmuşdur. Ki ən qədim olanı, dediyim kimi İmam Əl-Bəalinin yazdığı Əl-İxtiyaratul Fikiyyə Şeyxülislam İbn Teymiyyə adlı kitabıdır və ya müasir dönəmdə bu deməli başqa bir adla da həmçinin çap olunmuşdur.
ki Teysurul Fikal Cami lil İhtiyaratil Fikriye li Şeyhül İslam İbn Teymiyye Doktor Ahmed El Muvafinin deməli 3 ciddi əsəridir ki burada həmin kitabda deməli İbn Teymiyyənin həmsinin deməli El Bealinin həmin kitabından belə deyək müraciət edərək və həmsinin daha geniş bir araşdırma apararaq Şeyxülislam İbn Teymiyyədən rəvayət edilmiş olan bu fikri seçilmiş rəyləri bir kitaba necə deyərlər toplamışdır. Həmsinin müasir olan daha başqa bir kitablar vardır. Bunlardan birincisi misal üçün İxtiyaratu Şeyxülislam İbn Teymiyyəl Fikriyyə deməli 10 cildi bir əsərdir. 10 cildi bir əsərdir. Doktor Ayid İbni Fədğuş İbni Cəza Əl-Harisi Rahimahullah tərəfindən yazılmışdır və həmin kitabda deməli 10 ciddi kitabda bütün deməli fikri bablara uyğun olaraq Şeyxülislam İbn Teymiyyənin seçdiyi rəyləri ixtilaf olan məsələlərdə, fikri məsələlərdə seçdiyi rəyləri bir kitab halına toplamışdır. Həmsinin İmam Əl-Bəalinin kitabına uyğun olaraq müasir dönəmdə yazılmış olan belə bir kitab sabittir, mövcuddur ki, Əl-Əxbərul İlmiyyə fil İxtiyaratil Fikriyyə li Şeyxülislam İbn Teymiyyə hansı ki, Şeyx Muhammed İbn Salih Əl-Hüseymin rahiməhullah həmin kitaba təaliqat və təsnihat etmişdir ki, hansı ki, həmin kitab deməli Darul Asimə nəşriyyatında çap olunmuşdur və Əhməd ibn Muhammed ibn Hüseyin Həsən Əl-Xəlil həmin kitabı təhqiq etmişdir və hədislərini təxric etmişdir. Görüldüyü kimi bu babda, yəni bu kitabların heç birində qeyd olunmayıb ki, Şeyxülislam İbn Teymiyyə namazda əlləri hara qoyulması barədə rəylərdən hər hansı birini seçib. Yəni hər kəsən buna müraciət edə bilər, bu kitablar mərufdur. Yəni şəbəkədə də, internetdə də mövcuddur. Hər kəsən baxa bilər, yoxlaya bilər ki, bu həmin qeyd etdiyim kitablardan, kitabların hər hansı birində İbn Teymiyyə hansısa bir kitabda ki, bu qeyd olunan babda olan kitablardan deyilib ki, İbn Teymiyyə bu 2-3 rəydən birini seçib, ixtiyar edib və o seçilmiş rəylərdən sayıb. Yəni, əsla və əsla belə bir şey yoxdur. Ona görə, kiminsə çıxıb müəyyən materiallar paylaşıb, bax bu Şərh-ü Umdə kitabından paylaşıb, deməsi ki, ay nə bilim, Şeyxülislam İbn Teymiyyə namazda əlləri göbəyin altına qoyulması rəyini tərcih edib və ya seçilmiş rəy sayıb, deməsi batildir, əsla belə bir şey sabit deyil. Batildir, qəbul edilməzdir. Sadəcə bu barədə olan, yəni məhzəbin tərkibində olan rəyləri gətirib və ya İmam Əhməddən rəvayət edilmiş olan rəvayətləri gətirib, qeyd edib. Lakin biz məsələyə daha geniş baxsaq, ki, İbn Teymiyyənin məqamına görə, yəni bəllidir ki, keçən dərsdə də, və daha doğrusu dərslərdə mən qeyd etdim, dedim ki, Vail bin Hücrün rəvayət etdiyi hədis sənəd etibarilə Əli ibn Əbi Talibdən rəvayət edilmiş olan hədisdən daha qüvvətlidir, daha güclüdür. Və bu səbəbdən də İbn Teymiyyə məgər bilmirdi ki, o hədisdən güclüdür, təbii ki, bilirdi. Çünki Şeyxülislam İbn Teymiyyə Şeyxülislam olub, baxın. İbn Teymiyyə Şeyxülislam olub. Müctəhidul mutləq. Mütləq müctəhid olub yəni. Yəni o deməkdir ki, yəni elə bir mərtəbədir ki, yəni demək olar ki, şəri məsələlərin hamısını bilir. Və ya Peyğəmbər sallallahu əleyhi və səlləmdən rivayet edilmiş olan hədislərin hamısını bilir və ya Quranın qiraətlərinin hamısını bilir. Və s. Yəni elə bir geniş elmi diapazona sahibdir ki, demək olar ki, bütün şəriəti bilir. Belə adamlara deyilir müctəhidül mutləq və ya Şeyxülislam. Hər yoldan keçənə deyilməz yəni. Amma əgər Şeyxülislam İbn Teymiyyə bilmirdi ki, Vail ibn Hüzrün hədisi daha güclüdür, təbii ki, bilirdi. Lakin Şərhül Ümdə kitabı məhzəbin kitabıdır. Yəni İbn Teymiyyə Hənbəli məhzəbinə mənsub olub. Məqbuldur, qəbuldur yəni.
Ve ona mensup olduğu kimi bakmayarak ki İbn-i Qudame rahimahullah o reylerden yalnız birini qeyd edir. Neydi? Tercih edib ki göbeğin altına koyulmasını demiştir. Lakin İbn-i Teymiye meseleye daha geniş bakır. Ve qeyd olunduğu kimi, okuduğum kimi 3 tane rivayet getirir İmam Əhməd'den. Ve heç birini tercih etmir. Heç birini tercih etmir. Lakin rivayetlere qayıtsaq. Yani bunlar hamısı reydi. Yani necə ki keçen dərsdə İmam Əhməd'in yani İmam Əhməd'den rivayet olunan çeşitli rivayetlere beyan ederken dediğim kimi reyler rey olarak kalır. Lakin biz bakmalıyıq o reylerin delillerine. Yani İmam Əhməd İbn-i Teymiyyə Şeyhülislam neye esasen o reyleri deyib? Tabii ki delillere esasen deyiblər. Neye esasen deyiblər? Delillere esasen. Yani hadislere esasen veya ayelere esasen eğer varsa o meselede. Yani illa rey kimi demeyiblər, istidlal ediblər yani. Neyiniblər? İstidlal ediblər. Neyle istidlal ediblər? Tabii ki delilden yani. Neyle istidlal ediblər? Hadisle yani. Neyle istidlal ediblər? Ayeyle. Nedir bu barədə olan hadisler? Yine de qayıdırıq həmin məsələyə. Hə, deməli bu məsələdə, yani əlləri namazda hara qoyulması barədə olan məsələni, yine de rəvayətleri cəm etsək, neyi görəcəyik? Görəcəyik ki, əllərin sinənin altına, yani sinəyə qoyulması rəvayəti daha güclüdür, yani göbəyin altına qoyulması rəvayətindən. Ha, bunu da kim deyir? Kesin dərsdə getirmiştim, yani daha doğrusu dərslərdə. Mesela İmam Şokani ne deyir? Vail ibn-i Hücürün hədisi barədə. Həzəl hədisu əsahu şey fi həzəl bab. Yani bu babda bu hadis nədir? En səhi bir şeydir. Yani en səhi bir rivayətdir. Mərufdur yani Neylül Avtar kitabında. Yani ona göre de bütün bu qeyd etdiklerimi belə yekunlaşdıraraq onu demək istəyirəm ki, yani kiminsə çıxıb deməsi ki, ay nə bilim Şeyxülislam İbn Teymiyyə filan kitabda filan rəyi tercih edib, nə bilim, nə bilim, nə, bunlar hamısı batildir və əsasızdır və dəlilə istinad etmir. Əgər qeyd etdiyim Şeyxülislam İbn Teymiyyənin ixtiyarat olan kitablarından hər hansı birində qeyd olunsaydı ki, bəli, Şeyxülislam İbn Teymiyyə bu məsələdə bu rəyi seçib, bəli, qəbul edərdi. Niyə qəbul etməyək ki, estağfurullah. Təbii ki, qəbul edəcəkdik. Lakin belə bir şey varmı? Belə bir şey yoxdur, yəni. Belə bir şey yoxdur. Ona görə də yenə də qayıdırıq rəvayətlərə. Çünki Allah Subhanahu taala nə deyir? Qur'an-ı Kerim'de En-Nisa suresi 59. aya ne deyir? Fe-in tenazatun fi şey'in ferudduhu ilallah ve rasul. Eğer her hansı bir şeyde ihtilaf etseniz ne deyin? Onu Allah'a ve Resul'una qaytarın. Onu Allah'a ve Resul'una qaytarın yani. Allah'a qaytarın yani Qur'an'a. Yani Qur'an ile çözün. Ve Resuluna qaytaran, yani sünnəyə qaytaran, yani hədislərə qaytaran, yani hədislərə də qaytaranda nə məruf olur? Vail ibn-i Hücürün hədisi veya əllərin sinəyə qoyulması, yani sinəyə qoyulmaqdan da murad biz illə sinə qəst etmirik, yani bunu da dəqiqləşdirmək lazımdır, yani. Yani biz deyirik şey olaraq, belə deyək, yuvarlaq olaraq, belə deyək, sinəyə, əllər sinəyə qoyulmalıdır, yani illə sinə qəst olunmur, yani. Sinənin altı qəst olunur. Bunu hər kəsən bilsin. Veya göbəyin yuxarısı, üstü yox, yuxarısı qəst olunur. Ki, demək olar ki, eyni şeydir. Həmsinin ikinci alim İbn İlqeyyim Əl-Cəvziyyə hicrətin 751-ci ilində vəfat edib. Bu məsələ barədə Bədaül Fəvaid adlı kitabında 3-cü cild 91-ci səhifədə məsələni qeyd edir. Ayrıca bir bab açır. Deyir ki, qale Şeyx İmam İbn Teymiyyə, Ədəd Hüseyin İbn İlqeyyim, faidə vəd'ul yedeyni fis salat. Fayda namazda iki əlin qoyulması.
Lakin haraya qoyulması? Ha, indi burada deməli uzun olmasın deyənə biz ixtisar edirik. Məsələnin əslinə gətiririk. Nə deyir İbnül Qeyyim? Və ixtələfə fi məvdiyil vədi fə ənhu fəvqə surra və ənhu təhtəhə və ənhu Əbu Talib səəltu Əhməd eynə yədəhu idə kənə yusəlli qalə alə surra əv əsfələ və kənə zəlikə vasi indəhu in vədə fəvqə surra əv əleyhə əv təhtəhə. Ali radiyallahu anhu minə sünnəti fi salati vədə əl-əkuffi əl-əkuffi təhtə surra. Amr ibn Malik ən Əbi Cəvza ən İbn Abbas mislu tefsiri Ali illa ennehu gayri sahih ve sahih hadisu Ali ve qala fi rivayet el Muzani. Ha, burada dururuz. Demeli İbn el Qayyim ne deyir? Deyir ki ve alimler ihtilaf ediblər. Demeli doğrusu ihtilaf etmiştir. İmam Əhməddən gələn rəvayətlərə görə əllərin qoyulmasının yerində. Ondan gəlmişdir, yəni İmam Əhməddən ki, göbəyin yuxarısına qoyulması vardır. Və həmçinin ondan gəlmişdir, göbəyin altına qoyulması vardır. Həmçinin ondan gəlmişdir, Əbu Talib, deməli, İmam Əhmədin tələbələrindən demişdir ki, soruşdum İmam Əhməddən ki, bəs namaz qılan kəs, qıldığı zaman əllərini haraya qoyar? Belə bir sual verdim. Dedi ki, göbəyinin üstünə və ya daha aşağı və bütün bunlar onun nəzdində genişlikdir. Əgər göbəyin yuxarısına və ya üzərinə və ya onun altına qoyarsa, hər üçü qəbuldur. Belə deyək, Əbu Talibdən gələn bu rəvayətə görə. Və bundan sonra nə deyir? İbn el-Qeyyim deyir ki, Əli ibn Əbi Talibdən radiyallahu anhu rəvayət edilmişdir ki, sünnətdəndir ki, namazda biləyin üzərində deməli göbəyin altına qoymaq. Və Amr İbn Malik, o da Əbu Cəuzadan, o da İbn Abbasdan rəvayət olunan, bax, keçən dərslərdə mən demişdim, birinci dərsdə ki, bəs bu barədə deməli Kəvsər surəsi 2-ci ayənin təfsiri barədə Əli ibn Əbi Talibdən və Abdullah ibn Abbasdan iki rəvayət gəlir. Ki orada ikisində də deyilir ki, deməli göbəyin altına, göbəyin də yuxarısına və ya sinənin aşağısına qoyulması barədə təfsirdə gəlir və İbn el-Qeyyim nə deyir? Deyir ki, İbn Abbasdan gələn bu təfsirdə Əlinin təfsiri kimidir, lakin o səhih deyildir. Yəni İbn Abbasdan gələn rəvayət səhih deyil, lakin Əlinin rəvayəti və hədisu və səhih hədis Əli, Əlinin rəvayəti isə səhihdir. Hansı rəvayəti? Həmin təfsirdə gələn rəvayəti. Bir yuxarıda qeyd olunan rəvayət yox. Yəni göbəyin altına qoyulması rəvayəti yox. Məhz sinənin altına qoyulması rəvayəti daha səhihdir və ya səhihdir. Hansı ki, Əl-Müzəni rəvayətində bunu demişdir. Və demişdir ki, qalə fi rivayəti Əl-Müzəni əsfəli surrabi qəlil və yukrahu ən yecələhuma aləssadır. Yəni, azacıq göbəyin aşağısına qoyulması və sinənin üzərinə qoyulmasını bəyənilməzdir, yəni məkruhdur. Və bundan sonra İbn el-Qeyyim sözünə davam edərək demişdir ki, və zəlikə limə rəvə limə rüviyə ənəl-nəbi sallallahu aleyhi və səlləm ənəhu nəhə ənət-təkfir və huvə vəd'ul yədi aləs-sadri müəmmil ənət-süfyan ən Asim ibn Kuleyb ən Əbiyyə ən Vail ənəl-nəbi sallallahu aleyhi və səlləm vəda yədəxu aləs-sadri fəqad rəvə həzəl hədis Abdullah ibn el-Vəlid ənət-süfyan ləm yəskur zəlik və rəvahu Şöbə və Əbdülvahid və ləm yəskura xiləfi Süfyan qaləfi rivayəti Salih və l-Kəvsəc İzə iltəfət fi saləti qəd əsə və mə
amilet ve ma allamtu anni semi'tu fihi hadisen ayyu ennehu yu'ayyid ve kâle fi rivayet Abi Talib el iltifat fi salat la yuqta innema kurhun li ennehu yatruku huşu ve iqbalu ala salati kâle ve huve ihtilas يختلسه الشيطان والحديث رواه البخاري والنسائي وغيرهم فلو كلف الإيادة شق إذا المصلي لا يكاد يسلم من اختلاسه. Bak böyle uzun bir şerh verir İbn-i Kayyim rahimahullah ve ne diyor? Diyor ki demeli, bu da ona göre deyir ki, ona göre ki El-Muzan'ın rivayetini getirdiğinden sonra deyir ki, ona göre ki Peygamber sallallahu aleyhi ve sellem'den tekfirden qadağan olunması barədə rivayet olmuşdur. Bir yağı qeyd etdim ki, bu rivayet nedir? Uydurmadır. Veya bu rivayetin ümumiyyətlə Peygamber sallallahu aleyhi ve sellem'e isnad edilmesi yanlışdır. Ki bu barədə bir hədis yoxdur. Və bu da deyir ki, sinənin əlləri namazlı sinənin üzərinə qoyulmasıdır. Və sonra, ondan sonra Vail ibn-i Hücürdən rivayet olunan hədisi gətirir. Muammel Süfyandan, o da Asim ibn-i Kuleybdən, o da atasından, o da Vaildən rivayet etmişlər ki, Peyğəmbər sallallahu aleyhi ve sellem əllərini sinəsinin üzərinə qoymuşdur. Və bu rivayet həmçinin bu hədis rivayet olunmuşdur Abdullah ibn Velid'dən Velid'in hədisində o da Süfyandan və ala sabri kəlməsi yoxdur. Ki, bu məsələyə də aydınlıq gətirmişəm mən birinci dərsdə və həmçinin Şöbədən rivayet olunmuşdur və Abdülvahid'dən və həmçinin Süfyandan rivayet olunan həmin hədis ala sabri kəlməsi rivayet olunmamışdır. Həmçinin demişdir ki, bu rivayet də Salihin və Kövsəcin rivayətidir ki, namazdan dönüldükdə və s. ümumiyyətlə bu sözlər uzundur, lakin həmçinin özümüza aid olmadığı üçün ümumən bu məsələni də qeyd etməklə kifayətlənirəm. Beləliklə, İbn-i Qeyyim rahiməhullah bu sözlərindən belə nəticəyə çıxarmaq olar ki, qeyd olunduğu kimi Şeyx deməli, İbn-i Qeyyim də burada yəni bu kitabında, Bədaül Fəvaid kitabında İmam Əhməddən rivayet olunan rəyləri gətirmişdir. Qeyd olunduğu kimi 3 dənə rəy gətirmişdir. Bunlardan birincisi göbəyin yuxarısına, ikincisi göbəyin üzərinə, üçüncüsü də göbəyin altına qoyulmasıdır. Və belə nəticə çıxarmaq olar ki, ümumiyyətlə İbn-i Qeyyim bu üç əməldən üçünün də edilməsini caiz görmüşdür. Lakin yenə də biz ümumi qaydanı tətbiq etdikdə ki, yəni bu rəyləri rəvayətlərə qaytardığımız zaman təbii ki, yenə də Vail İbn-i Hücrün hədisi Əlinin hədisindən daha güclü olduğu üçün həmçinin Əlidən gələn təfsirdə ki, Kövsər surəsinin təfsirində ikinci ayəsinin ki, orada da məhz Fəsalli li rabbika vənhər, yəni Rəbbin üçün namaz qıl və qurban kəs ayəsində olan vənhər kəlməsindən də murad necə təfsirdə gəlir, nə deyir? Əllərin sinənin üzərinə qoyulmasıdır ki, bu da məhz sinənin altı qəst olunur. Həmçinin üçüncü alim Şeyxülislam Muhammed bin Abdülvahab, hansı ki hicrətin 1206-cı ilində vəfat edib. Bu barədə ümumiyyətlə ondan 4 dənə kitabında rəy gəlmişdir. Bunlardan birincisi Muxtasarul İnsaf və Şərhul Kəbir adlı kitabıdır ki, orada deyir ki, deməli, qalə Muhammed bin Abdülvahab və min sünənihə vəd əl-yumnə alə yusra fi qavli kəsir min əhlil ilm. Və yüstəhəbbu ən yədəhə alə qəvihi və mə yuqaribəhu li hədisi Vail və yədəhümə təxtə surra li hədisi Ali və ənhu fəvqə surra
lihadisil vail ve fihi fevedu yedeyhi ala sadri. Muhammed ibn Abdülvahab demiştir ki, hemsinin sünnetlerdendir ki, ilm ehlinden olan ekseriyetinin sözüne göre sağ eli solanın üzerine koyulması ve müstehabdir ki, demeli, sağ elin ovucu ile ona yakın olan hisse tutulsun. Necə ki, Vail ibn Hücr'ün hädisində gəlir və əlinin hädisində gəlir ki, onların ikisini, əllərini, yəni göbəyin altına qoyulması, həmsinin ondan gəlir, yəni əlidən gəlir, göbəyin yuxarısına qoyulması, həmsinin Vaildən gəlir ki, orada deyilir ki, əllərini, iki əlini sinəsinin üzərinə qoyulması var da. Qeyd olunduğu kimi, burada, qeyd etdiyimiz kimi, burada Muhammed ibn Abdülvahab 4 tane rivayeti getirir. 4 tane rivayeti getirir ve bu rivayetlerden de en güçlüsü ahırda qeyd olunan Vailin hadisidir. Ki bu da fevada yedeyhi ala sadri. Yani ellerini sinesinin üzerine koyulması var. Birinci hadis Vailin hadisi. Ki demeli sağ ovucuyla sol əlini tutardı və ona yaxın olan hissəsini, ovucun hissəsini Vailin hədisi, bu hədis zəifdir. Həmçinin ikincisi əllərini göbəyinin altına qoyulması əlinin hədisi. Bu da zəifdir. Həmçinin üçüncüsü göbəyin yuxarısına qoyulması var da. O da zəif hədisdir. Lakin Vailin hədisi bu babda ən güclü hədisdir. Bu səbəbdən də Muhammed ibn Abdülvahab bu 4 rivayəti gətirir və hansının ümumən tercih ettiğini qeyd etmir. Yani Muhammed ibn Abdülvahab hansını tercih ettiğini qeyd etmir. Ve bunu demeyle biz kifayetlenirik ve başka sözlerine qayıdaraq. Hemsinin başka bir mənbə Muhammed ibn Abdülvahab Muhtasaru Zadul Mead. Yani İbn İlqeyyimin Zadul Mead kitabını Muhammed ibn Abdülvahab ixtisar edib. İxtisar edib ve 11. sayfada hemen kitabda, yani Muhtasaru Zadul Mead adlı kitabında Muhammed ibn Abdülvahab demiştir. Summa yada al-yumna ala zahril yusra fawqa ar-rusq ve sa'id ve lem yasihhu anhu mawdu'u wad'ihuma. Lakin zekara Abu Davud an Ali min as-sunnati wad'ul kaffi ala al-kaffi fi salati tahta as-surra. Demeli Muhammed ibn Abdülvahab sözüne devam ederek demiştir ki, sonra sağ eli ile sol elinin zahirini, yani aşkar yuxarısını bileğiyle tuttu ve bu barada, yani ellerin hara koyulması barada ondan, yani Peygamber sallallahu aleyhi ve sellem'den her hansı bir sahih rivayet gelmemiştir. Lakin Ebu Davud eliden zikir etmiştir, qeyd etmiştir demiş, deyilir ki rivayette sünnettendir ki sağ əli ilə namazda sol əlin tutulub göbəyin altına qoyulması rivayətini Muhammed ibn Abdülvahab qeyd etmişdir. Muxtasaru Zadul Məad kitabı 11-ci səhifə. Lakin bəlli olduğu kimi bu hədis də zəifdir. Necə ki, həmin kitabın, deməli Muxtasaru Zadul Məad kitabının təhqiq edənlər də bunun zəif bir rivayət olduğunu qeyd etmişlər. Həmçinin kitabı təhqiq edən kəslər həmçinin bu babda, yəni daha səhih olan rivayəti məhz İbn Xüzeymənin və İmam Əhmədin və Əbu Şeyxin Tarixi Üsbahan kitabında rivayət edilmiş olan Vail İbn Hücrün hədisinin daha səhih olduğunu qeyd etmişlər. Necə ki, tam oxuyacağım, təaliqdə deyilir ki, İnhəzə Satrun leysə min zadul məad və həzəl hədis dayif. Deməli, bu sətir ümumiyyətlə deyir, zadul məaddan deyildir. Və bu hədis zəifdir. Yəni, əlinin rivayəti nədir? Zəifdir. Və innəmə səhhə ənxu sallallahu aleyhi ve sellem alə sadri li hədisə Əbu Davud və İbn Xüzeymə və Əhməd və Əbu Şeyx fi tarixi İsbahan və min əhədi əsənidihi ət-Tirmizi. Və bu barədə yalnız sahih rivayet edilmiş olan hədis sinənin üzərinə qoyulmasıdır ki, hansı ki o hədisi də Əbu Davud, İbn Xüzeymə, Əhməd, Əbu Şeyx, Tarixi İsbahan kitabında və rivayet olunmuşdur. Həmçinin Ət-Tirmizi də
bu senedlerden birinden rivayet etmiştir. Bu isnadlardan birinden rivayet etmiştir. Hemsinin başka bir kitap, yani Muhammed bin Abdülvahab'ın Adabul Meşi ile Salat, yani namaza gitmeyin edebleri adlı kitabında Muhammed bin Abdülvahab rahimehullah 9. sayfada qeyd etmişdir ki: "Summa yuqbadu kavhi'l eyser bi kaffihi'l eymen ve yecaluhuma tahta surratihi ve manaqu zullun beyne yedeyye rabbahu azza ve cel." Muhammed bin Abdülvahab demişdir ki, sonra sağ eli ile ovucu ile sol elinin tutar ve onu göbeğinin altına koyar ve bunun da mənası odur ki, yani aziz ve celil olan Rabbinin karşısında zelil halda durulması, durmak demektir. Bax belə, görüldüyü kimi, yani 3 kitabda Muhammed bin Abdülvahab rahimahullah çeşidli rəylər demişdir, bəzilərində göbəyin altına demişdir, bəzilərində göbəyin üstünə demişdir vesaire vesaire demişdir. Ümumiyyətlə belə nəticə, və başqa birində demişdir ki, ümumiyyətlə bu barədə heç səhih hədis yoxdur Peyğəmbər sallallahu aleyhi ve sellemdən. Və ümumiləşdirilərək belə bir nəticəyə gəlmək olar ki, ümumiyyətlə Muhammed İbn Abdülvahab bu rəylərdən hər hansı birini tərcih etməmişdir. Lakin mövcud olan ixtilafı və ya mövcud olan rivayetleri qeyd etməklə kifayətlənmişdir. Lakin hər hansı bir rəyi qeyd etməmişdir. Lakin bəllidir ki, Muxtasarul İnsaf və Şərhul Kəbir kitabları bu. Deməli, Hənbəli məzhəbinin kitabları olduğu üçün, həmçinin Muhammed İbn Abdülvahab özü Hənbəli məzhəbindən olduğu üçün bu barədə demişdir. Yəni bu cür demişdir ki, yəni məzhəbin rəyinə uyğun olan mövqeyi, rəyi demişdir. Lakin Ədəbul Məşi ilə Salat adlı kitabında isə əlləri göbəyin altına qoyulmasını demişdir. Və bu məsələdə görüldüyü kimi Muhammed İbn Abdülvahabın mövqeyi budur ümumən. Və ümumiləşdirilmiş olaraq 3 alimin də, yəni dediklərini ümumiləşdirsək, belə bir nəticəyə gəlmək olar ki, ümumən hər, yəni 3 alim bu yəni İmam Əhməddən rivayet olunan, həmçinin mövcud olan çeşidli rəylərdən hər hansı birini açıq aydın tərcih etməmişlər və ya seçməmişlər. Nə İbn Şeyxülislam İbn Teymiyyə, nə İbn İlqeyyim, nə Muhammed İbn Abdülvahab açıq aydın hər hansı bu 3 rəydən hər hansı birini qeyd etməmişlər. Lakin biz, yəni Qur'ana əməl edərək Ən-Nisa surəsi 59-cu ayədə qeyd olunan qaydaya, əmrə, Rəbbani əmrə əməl edərək ki, onu Allah və Rəsuluna qaytarın, əgər ixtilaf etsəniz, bunu etdiyimiz zaman hansı bir nəticəyə nail oluruq? O nəticəyə nail oluruq ki, yenə də, yəni bu barədə olan rivayətlərdən ən güclü olanı yenə də Vail ibn Hücürdən rivayət edilmiş olan hədisdir ki, bu da əllərin sinənin üzərinə, yəni sinənin altına qoyulması hədisidir. Bu hədis daha güclüdür və ya bu hədisin şahidləri vardır ki, həmin hədisi daha güclü hala gətirir. Lakin əlidən rivayət edilmiş olan göbəyin altına rivayəti və başqa rivayətlər hansı ki bu barədədir, o hədislərdə zəiflik var. Və ya bəzi alimlər o hədislərin münkar olduğunu qeyd etmişlər və ya o hədislərin zəif olmasında ittifaq edilmişdir. Necə ki İmam Ən-Nəvəvi, İbn Həcər, Əl-Əsqalani və başqa alimlər qeyd etmişlər və beləliklə belə nəticəyə gəlmək olar ki, bu məsələdə bu 3 alimdən rivayet olunan rəyləri, yəni dəlillərinə baxsa ən güclü rəy odur ki, bu alimlər məhz əlləri sinənin üzərinə qoyulması rəyini tərcih etmişlər. Yəni o etməsini gərəkir. Və sonda uca Rəbbimiz Allah'a həmd-i sana edirəm.
Peygamberimiz Muhammed sallallahu aleyhi ve selleme, onun ehli beytine, bütün sahabelerine ve güzel biçimde onların yoluna tabi olanların üzerine Allah'ın salavatı ve selamı olsun. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu.